Mədəniyyət Nazirliyi və Muzey Mərkəzinin tərəfdaşlığı, Davam Gənclər Hərəkatının təşkilatçılığı ilə Art Collab Yaradıcı Gənclər Platformasının fəaliyyətinin 3-cü ilinin tamam olması münasibəti ilə Başlı adlı qrup sərgisi təşkil olunub. Tədbirdə millət vəkilləri, ictimai xadimlər, gənc rəssamlar və digər qonaqlar iştirak edib. Sərgidə 27 gənc rəssamın 71 əsəri ictimaiyyətə təqdim olunub. Sərgilənən əsərlərin əksəriyyəti kətan üzərində yağlı boyayla, bir hissəsi isə kağız üzərində rəngli karandaşlarla işlənmiş müxtəlif mövzulu əsərlərdir. Doğrusunu söyleyeyim, mən əvvəlcə biz tədbir başlamamışdan öncə işlərin bu qədər peşəkar və keyfiyyətli olacağını düşünmürüm. Çünki çünki gənc rəssamlardır, hələ ilk işləridir, amma burada söz nəsil mənasında çox keyfiyyətli işlər var və bu onu deməyə əsas verir ki, Azərbaycan gəncliyi həqiqətən inkişaf yolundadır. Çox istedadlı gənclərimiz var və onların bugünkü sərgilədiyi əl işləri onu deməyə əsas verir ki, bu gənclərimizin böyük gələcəyi var və onlar gələcəkdə çox tanınmış rəssam ola bilərlər və ölkəmizi dünya səviyyəsində bu sahədə, rəssamlıq sahəsində tanıda bilərlər. Bilirsiniz ki, hal-hazırda yaradıcı gənclərin ən böyük problemi onların belə deyək, ictimaiyyət qarşısına çıxması, onların kəşf olunması və öz əsərlərini cəmiyyətə tanıdılması məsələsidir. Və Davam Gənclər Hərəkatı da bugün hansı ki yaradıcı gənclərin toplaşdığı və bugün quruluşunun 3-cü yılı olan Art Collab Yaradıcı Gənclər Platformasında təmsil olunan 27 gənc rəssamın şərait yaratdı ki, əsərlərini ictimaiyyətə təqdim etsinlər və hansı ki o əsərlər uzun illərdir ərsəyə gəlib və ya bir çoxu yeni əsərlərdir. Hansı ki bu əsərlər uzun müddətdir ki böyük auditoriyalar görmür. Amma hal-hazırda bu əsərlər böyük auditoriyaya, böyük izləyici kütləsinə çatdırıldı. Əslində mən həkiməm. Və Art Collab'la tanış olduğum için, bu yetenekli gençlerle tanış olduğum için ve onlarla bir arada olduğum için çok şanslıyam ve çok gururluyam. Düşünmürüm ki, öyle bir hanım olsun ki, çiçek sevmesin. Ben de çiçekleri çok sevirəm ve mən çiçekleri çekirəm. Çünkü onlar zərifdir, rəngarəngdir, hayatımıza rəng katır. Müxtəlif texnikaları denedim. Yağlı boya, karandaş, akvarel, buaj, akril olsun. Ama en sevdiğim akvarel oldu, sulu boya oldu. Burada da 3 resmimi seçtiler. Çok gururluyum, çok sevinçliyim. Bütün gençlere uğurlar arzuluyorum. Bu eser en sevdiğim şekillerden biridir. Bunu yani seve seve çekmişim. Təbiəti, yaşıllığı çox sevirəm və bu şəkli çəkəndə kiçik belə bir kənd həyatı təsəvvür eləmişəm. O kənd həyatında uşaq səhər durub süd içir və yanında pişik var. Pişiyin baxışından bəlli olur ki, o südə baxır və elə bil ki, o da içmək istəyir. Yəni, kiçik bir kənd həyatı təsəvvür eləmişdim və onu şəkildə yaratmağa çalışdım. Qeyd edək ki, Art Collab Yaradıcı Gənclər Platforması 5 fevral 2019-cu ildən fəaliyyət göstərir və platformaya gənc rəssam Çinarə Quliyeva rəhbərlik edir.